Selam hürmetli hemşehriler. Bu videomuzda biz platformada ders tapşırıklarının hazırlanmasıyla tanış olacağız. Sisteme daxil olaq. Önce onu bildirim ki, əvvəlcədən qərar verməlisiniz. Yəni siz müəssisəniz ixtisas qrupları üzrə işləyir, yoxsa fen grupları üzrə işləyir. Yəni ixtisas qrupları bildiyimiz ənənəvi qaydalar, fen qrupları isə bildiyimiz, yəni ixtisas qrupu daha çox bu akademik qrup deyirik, həm də fen qrupu isə bildiyimiz Bolonyaya daha yaxın olan fen qrupu anlayışı. Yəni sistemdə hər eyni modulların müəyyən modulları var ki, onların ixtisas qrup üzrə və fen qrupları üzrə fərqli-fərqli bölmələrdə yerləşir. Elə isə biz bu videomuzda ders tapşırıqlarının ixtisas qrupları bölməsindən tanış olacağıq. Ana menüda tədrisə hazırlıq bölməsinə daxil oluruq və burada görürsünüz ders tapşırıqları mötərizdə İQ, yəni ixtisas qrupları yazılıb, həmin bölməyə daxil oluruq. İşçi sahəmizi böyütmək üçün bu düyməyə klik edək, ana menü sol tərəfə doğru yığılsın və yuxarıda gördüyünüz yuxarı sağ küncdəki bu düyməyə klik edib axtarış panelimizi genişləndirək. Bu bildiyimiz kimi bu formalar standartdır və bütün formalarda özündə əks etdirir. Deməli, ders tapşırıqlarının hazırlanmasında əsas yöntəm, sistemin əsas köməyi nədir? Siz hər bir fənni bir-bir daxil eləmirsiniz ki, məsələn, mən bu fən üzrə bu ixtisasın bu fənni üzrə hansı qrupları birləşdirəcəm və ya hansı qrupları laboratoriyada bir neçə yerə böləcəm və ya da hansıları seminar verəcəm. Siz sadəcə konkret əmr verməklə sistem verilmiş tədris ili semestr üzrə həmin tədris planlarımıza əsasən avtomatik olaraq bütün dərs tapşırıqlarını formalaşdıracaq. Daha sonra formalaşdırılması üçün həmin fənlərin siyahısını tərtib edəcək. Sizə qalan əməliyyatlar isə uyğun olaraq həmin fənnin üzərində dərs tapşırığını işləmək seçib və sistemin köməyi ilə orada çıxan bütün kandidat qruplar üzrə bölgələrə aparmaqdır. Elə isə vaxt itirməyək. Biz burada gördüyümüz formalaşdır düyməsinə klik edirik. Açılan pəncərədə görürsünüz, burada tədris il semestri seçirsiniz, dərəcə bakalavr deyirsiniz bu halda, forma əyanı deyirsiniz, dil, Azərbaycan dili. Sağ tərəfi seçimləri hələ ki əl dəymirik. Bu ekran bizə nə deyir? Siz sistemə hazırda əmr vermək istəyirsiniz ki, deməli, universitetin 2023-2024 tədris ilinin semestr 1 üzrə bakalavriyat pilləsi, əyanı forması və Azərbaycan dilində tədris olunan bütün proqramları üzrə dərs tapşırıqlarına uyğun olaraq onların bütün o fənlərin siyahısını tərtib elə ki, hansı ki onlar üzrə dərs tapşırığı formalaşdırılmalıdır. Bu həm də nə anlama gəlir? Deməli siz, bu o deməkdir ki, siz həmin semestr üzrə magistri ayrıca formalaşdırırsınız, bakalavr qiyabını ayrıca formalaşdırırsınız. Bu çox yaxın gələcəkdə biz yəqin ki bu ekranı əvəz edəcəyik. Sadəcə burada tədris ili seçiləcək və sistem avtomatik bütün burada sizin hər bir fərqli-fərqli əməliyyatlarınız yerinə siz sadəcə il seçəcəksiniz. Sistem özü avtomatik həmin il üzrə bütün semestr üzrə həm bakalavr, həm magistr, həm əyani, həm qiyab üzrə və bütün digər dillər üzrə formalaşdırmanı eləyəcək. Elə isə siz burada yadda saxlanı klik edirsiniz. Görürsünüz, bir anlıq əməliyyatın davam etməsindən bağlı bildiriş oldu və verdiyiniz kateqoriya üzrə dərs tapşırıqlarının hazırlanması üçün fənlərin siyahısı hazırlandı. Sual verə bilərsiniz ki, necə o siyahını görək? Axtarış bölməsində gördüyünüz istənilən kateqoriya üzrə axtarış verə bilərsiniz. Mən hazırda tədris il semestr üzrə verəcəm. 2023-2024 birinci semestr. Hansı ki, elə həmin semestr üzrə də biz formalaşdır demişdik. Axtar düyməsinə klik edirəm.
Gördüğümüz için burada aşağıda